Yanvarın 4-də Azərbaycana gələn Rusiya Fövqəladə Hallar Nazirliyinin mütəxəssisləri Ağdamın işğaldan azad olunan ərazilərinin mina və partlamamış hərbi sursatlardan təmizləməsi əməliyyatlarına başlayıb. Əməliyyatlarda mina təmizləyən robot maşınlardan da istifadə olunur. Artıq dünəndən itibarən Rusiya Federasiyası Fövqəladə Hallar Nazirliyinin mütəxəssisləri İşğaldan azad olunmuş ərazilərdə ərazilərin minalardan, partlamamış döyüş sursatlarından, eləcə də partlayış təhlükəli əşyalardan təmizlənməsi və zərərsizləşdirilməsi əməliyyatlarına başlamışlar. Bu əməliyyatlara Azərbaycan Respublikasının Fövqəladə Hallar Nazirliyinin mütəxəssisləri də cəlb olunmuşdur. Bu işlərlə yanaşı paralel olaraq razılaşdırılmış və təsdiq olunmuş tədris və təlim proqramına uyğun olaraq Rusiya Federasiyasının mütəxəssisləri ilə birlikdə Fövqəladə Hallar Nazirliyinin mütəxəssislərinin tədris və təlim kursları da davam edir. Onların təlim və tədris kursları nəzəri və praktiki şəkildə həyata keçirilir. 4 января группировка МЧС России в количестве 20 человек приступила. Üç tərəfli razılaşmaya uyğun olaraq Azərbaycan tərəfinə qaytarılan ərazilərin minalardan təmizlənməsi məqsədi ilə yanvarın 4-də gəlmiş 20 nəfərlik heyət işə başlayıb. Hazırda minalanmış ərazilərdə təmizləmə işləri aparılır. Artıq 25 piyada əleyhinə mina zərərsizləşdirilib və 2000 kvadrat metr sahə təmizlənib. Mexanikal utralenie i ochistna teritoriya более 2000 квадратных метров. Qeyd edək ki, son 2 gündə mina təmizləyən robot maşınlar vasitəsilə 30-dan çox tank əleyhinə mina aşkarlanaraq zərərsizləşdirilib. Rusiya və Azərbaycanın Fövqəladə Hallar Nazirliyinin əməkdaşları işğaldan azad olunmuş ərazilərin mina və partlamamış sursatlardan təmizləməsi əməliyyatlarını davam etdirir.